Bismillahirrahmanirrahim ve bihi nesta'in innehu hayru nasirin ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina Muhammed ve alihit tahirin. Bugünkü dersimiz Allah'ın səlbi sifətlərindən olacaqdır. Sifati səlbi. Və keçən dərslərdə dəfələrlə təkrar olundu ki, Allah mütalın sifətlərin əqaid elmində, kəlam elmində iki dəstəyə bölünürlər. Bir dəstəsi sübuti sifətlər, sifati sübutiyyə və bir dəstəsi sifati səlbiyyə. Adından məlum olduğu kimi sifati sübutiyyə o sifətlərə deyilir ki, onların Allahda olmağı, necə deyərlər, sabitdir, lazımdır, olmalıdır. Əgər olmasa Allah mütal üçün nəqs hesab olunar, eyb hesab oluna bilər. Və sifati səlbiyyə o sifətlərə deyilir ki, onları gərək biz Allahdan səlb edək. Yəni, onları biz gərək Allaha nisbət verməyək. Əgər onları biz Allaha nisbət verəriksə, təbii ki, bu surətdə Allahın nöqsanlı olmağı zihnə gələr və Allahın möhtac olmağı zihnə gələr. Bəs buna əsasən sifat-ı səlbiyyə dedikdə o sifətlər nəzərdə tutulur, o xüsusiyyətlər nəzərdə tutulur ki, onları Allaha nisbət verəriksə, həqiqətdə Allaha bir nöqsanı nisbət vermiş oluruq, bir eybi nisbət vermiş oluruq. Yəni, Allahın möhtac olmağın, necə deyərlər, ispat etmiş oluruq. Amma gərək bunlar Allah-Taala'nın səlb olunsun, ta inki Allah-Taala'ya nöqsanın və eybin və ehtiyacın nisbəti verilməsin. Təbii ki, səlbi sifətlər həddindən artıq çox ola bilər. Lakin İslam, necə deyək, məzhəbləri arasında və həmçin ola bilsin İslamdan qeyri dinlərdə bu kimi sifətlərin bəziləri Allaha nisbət verildiyi üçün alimlərimiz bir sıra səlbi sifətləri öz kitablarında gətirib bəhs ediblər. Mən də nümunə olaraq bir neçəsinə işarə edəcəm və ispat edəcəyik ki, bu sifətlər ki, qeyd olunub, bu sifətlər Allaha nisbət verməkli düzgün deyil və bunlardan hər bir Allaha nisbət verilsə, həqiqətdə biz Allaha düzgün tanımamışıq, Allahı nöqsanlı bilmiş oluruq, Allahı ehtiyaclı bilmiş oluruq. Alimlərimiz buyururlar ki, Allah mütəal səlbi sifətlərindən biri ki, Allaha gərək nisbət verməyək, Allahın mürəkkəb olmaması. Yəni, əgər deyilsə ki, Allah mürəkkəbdir, həqiqətdə Allah, necə deyərlər, nöqsanlı olur. Əlbəttə, tərkib filosoflarımız mürəkkəb olmaqlığı öz kitablarında müxtəlif qismlərə bölüblər. Tərkib, xarici tərkib, əqli tərkib. Mən istəmirəm bunlar barəsində danışam. Ümumiyyətlə, hər bir mənada götürürsən, götür. Allah mütəal mürəkkəb deyil. Hər hansı əczalardan təşkil tapmayıb. Nə üçün? Məlum məsələdir. Əgər bir şey mürəkkəbdirsə, həmin mürəkkəb olan şey öz əczalarına, öz cüzələrinə ehtiyacı vardır. Məsələn, su su olmağında, su necə deyərlər, vücuda gəlməyində ehtiyacı var öz cüzələrinə. Əgər hidrogenlə oksigen olmasa, su əmələ gəlməz. Və yaxud da hal-hazırda bu kitab, vərəqlərdən, onun cilddən tərkib tapıb. Əgər bu vərəqlər olmasa və yaxud da bu cild olmasa, bu kitab əmələ gəlməz. Buna kitab deyilməz. Və bu kimi mürəkkəb olan şeylər biz ətrafımızda görürük. Bəs buna əsasən, Allah mürəkkəb deyil, çünki hər mürəkkəbin öz cüzələrinə ehtiyacı vardır. Əgər Allah mütəalında mürəkkəb olmağını biz qəbul etsək, öz əczalarına ehtiyacı olacaq, ehtiyacı olan bir varlıq heç vaxt Allah ola bilməz, vacib əl-vücud ola bilməz. Bu sifat-ı səlbiyyədən biri Allahın mürəkkəb olmamasıdır. İkinci, Allahın səlbi sifətlərindən budur ki, Allah mütəal cisim deyil. Cisim nədir? Cisim adətən deyirlər ki, onun uzunluğu, onun eni, onun dərinliyi. Yəni, hər bir şey ki, aləmdə biz görürük, müşahidə edirik, bunlar demək olar ki, cisimdir. Və cisimin xüsusiyyəti, Ləhu əbadun səlasə, onun üç dənə hissəsi var, üç dənə cəhəti var, uzunluğu, enliyi və dərinliyi. Allah mütəal cisim deyil. Nə üçün? Hər bir cisim mürəkkəbdir. Bir halda ki, biz isbat etdik bundan öncə, Allah mütəal mürəkkəb deyil. Yəni, Allah əgər cisim olsa mürəkkəb olar, mürəkkəb də olsa ehtiyacı olar öz əczalarına. Allah mürəkkəb olmadığı üçün pəs cisimdə deyil.
Və həmçinin üçüncü Allahın səlbi sifətlərindən ki, gərək biz Allahdan nəfi eləyək, Allaha nisbət verməyə, budur ki, Allah Taala müəyyən bir cəhətdə deyil. Deyək ki, Allah Taala göydədir, Allah Taala sağdadır, Allah Taala soldadır, Allah Taala qiblədədir. Bu cürə necə deyirlər, müəyyən bir cəhəti də Allaha nisbət vermək düzgün deyil. Nə üçün? Hər bir şey ki, müəyyən bir cəhətdə, necə deyərlər, qərar tapırsa, o nədir? Cisimdir. Bu cisimdir ki, hal-hazırda bu kitab mənim, necə deyərlər, önümdə qərar tapmışdır. Və yaxud da bəzi şeylər arxada, bəzi şeylər yuxarıda, bəzi şeylər aşağıda. Bu aşağı, yuxarı, əgər bir şey müəyyən bir cəhətdədirsə, sağdadırsa, soldadırsa, pəs həmin o şey cism olmalıdır ki, həmin yerdə qərar tapsın. Bir halda ki, biz isbat etdik ki, Allah Taala cisimdir. Baxın, bunlar hamısı bir-birinə bağlıdır. İlk öncə biz isbat etdik ki, Allah Taala mürəkkəb deyil. Çünki mürəkkəb olsa, öz əczalarına ehtiyac olacaq. Öz əczalarına ehtiyac olan varlıq heç vaxt Allah ola bilməz. Allah ki, muhtac olmamalıdır. İkinci sifətdə deyil, Allah Taala cisim deyil. Çünki cisim olsa mürəkkəb olar, yenə də qayıdır mürəkkəbin öz əczalarına ehtiyac olmaq. Allah Taala müəyyən bir cəhətdə deyil. Hər hansı bir cəhətdə qərar tapan bir şeyin adı cisimdir. Bir halda ki, biz isbat etdik ki, Allah Taala cisim deyil. Və həmçin Allah Taala müəyyən bir şeyin üzündə hülul etməmişdir. Hülul da odur ki, bir şey başqa bir şeydən nə eləyir? Qiyam, mucudun, fi mucudun axır. Bir şey əgər başqa bir şeyin üzərində dayanarsa, onun üzərində hülul eləyərsə, əlbəttə ona tabi olaraq. Buna deyirlər hülul etmək. Allah Taala necə deyərlər, bir şeyə hulul etməmişdir. Əlbəttə, bunların həqiqətini başa düşmək üçün gərək biz dərin danışaq. Mən istəyirəm ki, burada xülasə şəkildə deyəm. Baxın, Həzrəti Əli əleyhissalam Nəhcül Bəlağanın birinci xütbəsində buyurur ki, Allah Taala məkulli şeyin. Allah mütəal hər bir şeydəndir. Yəni, hər bir şeyə, necə deyərlər, diqqət edirsə, Allah Taala ondan birlikdədir. Məkulli şeyin, lakin la bil mümazəcə. Lakin həmin o şeyə qarışmamışdır ki, onu, ona hulul etmiş olsun. Quranda da ayəfə aynəmə tuvəllu fəsən məvəzullah. Hara baxsan, Allah oradadır. Lakin həmin şeyə qarışmadan. Əgər Allah mütəal bir şeyə hulul edərsə, o təbii ki, bu Allah Taalanın yenə də nöqsanlığın və eyibli olmağın və ehtiyaclı olmağın çatdırır. Bəs Allah Taala mürəkkəb deyil, Allah Taala cisim deyil, Allah Taala müəyyən bir cəhətdə qərar tapmamışdır. Allah mütəal bir şeyə hulul etməmişdir. Allah Taala başqa bir şeylə müttəhid olmamışdır ki, onunla bir yerdə müttəhid olsun. Necə ki, xristiyanlar Həzrəti İsa barəsində, salamullah əleyh, onun barəsində deyirlər. Və həmçinin Allah mütəalın gərək sifat səlbiyyəsindən gərək Allaha nisbət verməyək, o da budur ki, Allah Taala barəsində deyəsən ki, Allah Taala filan şeydən ləzzət alır, filan şeylə onu necə deyərlər, əziyyət eləyir. Bu mənada Allaha nisbət vermək olmaz. Adətən biz nə vaxt bir şeydən ləzzət alırıq? Hər hansı bir şey bizim təbiətimizlə uyğun gələrsə, nəfsimiz onu bəyənərsə, necə deyək, bizim məzacımıza uyğun gələrsə, xoşumuza gələrsə, nəfsimiz onu bəyənərsə, ondan ləzzət alırıq. Hər hansı bir şeydən acığımız gələrsə, bizim təbiətimizlə uyğun deyil, nəfsim onu istəmir, ondan mənim acığım gəlir. Bu mənanı ki, Allahda insanlar ləzzət alırlar bəzi şeylərdən necə deyərlər, nifrət edirlər, onlardan acığı gəlir. Həmin mənanı biz Allaha da nisbət verə bilərik, yoxsa yox. Təbii ki, Allah mütəal mücərrəd bir varlıqdır, Allah mütəal bəsit birdir. Allah barəsində təbiətin, necə Allahın özünə məxsus bir təbiəti olsun, belə düzgün deyil. Allah Taalanın necə deyilər, insanlar kimi xüsusi isti məzacı, soyuq məzacı olsun, bu məzacları Allaha nisbət verməklə düzgün deyil. Baxın, Allah mütəal əqli baxımından mümkün, hətta inşallah işarə edəcəm, böyük filosoflar əqli baxımından ləzzəti Allaha nisbət verirlər. Amma bu ki, insanlar bəzi şeydən xoşları gəlir, bəzi şeylərdən acıqları gəlir, xoşlamırlar, bunu Allaha nisbət verməklə düzgün deyil. Əgər bu mənanı Allaha nisbət versə, Allahın nöqsanlığı və yaxud da eyibli olmağı və yaxud da möhtac olmağı nəzərə gələr. Amma ləzzət özü işarə etdiyim kimi iki qismdir. Ləzzəti hissi, ki biz adətən biz insanlar ətrafımızda, özümüzdə bunu görürük. Bir şey yumşaqdır, əlimizi vururuqdan xoşumuz gəlir. Bir şey tikanlıdır, əlimizi ona vuranda əlimizi ondan çəkirir. Xoşumuz gəlmir, təbiətimizdən uyğun deyil. Bizi əziyyət edir. Bu cürə hissi ləzzətləri və hissi necə deyərlər, dərdləri Allaha nisbət verməkliyi düzgün deyir. Amma bir sıra ləzzətlər də vardır ki, buna deyirlər ləzzəti əqlani.
əqli bir ləzzət. Mən əqlani bir ləzzətə misal vururum. Xacə Nəsrəddin Tusi barəsində buyururlar ki, yazırlar ki, gecəni sübhə qədər oturardı, mütaliə edərdi, elmi müşkilləri həll edərdi. Bəzən o müşkül məsələləri tapanda özündən asılı olmayaraq buyurardı ki, Əynəl muluk və əbnaül muluk min hazihil ləzzə. Hardadır padişah və padişah övladlarında bu cürə ləzzət? Yəni, həqiqətə bu ləzzət alırdı. Amma bunun ləzzəti nə idi? Cismani ləzzət idi. Bir şey yemir, bir şey içmir, bir şeylə necə deyərlər, cismani ləzzət almır. Bunun çəkdiyi bu ləzzət, bunun datdığı bu ləzzət əqlani bir ləzzətdir. Bir dənə müşkül məsələ qarşısına çıxıb, oturub, fikirləşib, o müşkül məsələni həll edib, ləzzət alır. Bu həqiqətdə ruhun ləzzətidir, bu həqiqətdə əqlin ləzzətidir. Bu mənanı görəsən Allaha nisbəti verə bilərik, yoxsa yox. Bu barədə alimlərin ixtilafları var. Baxın, burada mən Mühaziratun fil İlahiyyə kitabında Ağay Subhani buyurur ki, və əmməl ləzzətul əqliyyə fəəsbətəha lillahi tealə bəzuhum. Bəzi alimlər ləzzət əqlini Allah barəsində isbat ediblər. Yəni, qəbul ediblər ki, bəli, əqli ləzzəti biz Allaha nisbət verə bilərik. Nə üçün? Buyuruş, fə innə vacibəl vücud fi qayətil cəmali vəl kəmali vəl bəha. Allah mütəal özün dərk edir. Keçən dərslərdə işarə olundu elm bəhsində. Allah mütəalın öz zatına elmi var. Və Allah mütəalın da zatı mütləq şəkildə kamil bir varlıqdır. İstər-istəməz kamil bir varlığı dərk etmək özü bir növ ləzzətdir, əqli ləzzətdir. Allah mütəalın da özünün, necə deyərlər, zatına elmi vardır və bu baxımdan əgər əqli ləzzəti ona nisbət versək, heç bir problemi, müşkili olmaz. Yaqut kitabının sahibi, Əqaid barəsində yazılan ən qədim kitablardan biri, özün kitabında buyurur ki, Əl-müəssir mübtəhicun bizzad li ənnə ilməhu bi kəmalihil əzəm yucibiləhu zalik. Allah mütəal ki, alimdir özünün əzəmətli kamal varlığına, bu səbəb olur ki, Allah mütəal əqli baxımdan ləzzət alsın. Fə keyfəla vəl-vahidu minna yəltəzdu bi kəmalihil nüqsani. Hətta deyir ki, necə ola bilər ki, bu cürə ləzzət Allah mütəal barəsində olmasın? Biz özümüzün naqiz kamallığımızı dərk edəndə istər-istəməz biz ondan əqli baxımdan ləzzət alırıq. Necə ola bilər ki, Allah mütəal özünün mütləq kamallığını dərk etsin, ona elmi olsun, amma bundan əqli baxımdan ləzzət almasın? Bu baxımdan bəzi alimlər qəbul edirlər ki, cismani ləzzəti, hissi ləzzəti Allaha nisbət vermək düzgün deyil. Amma əqlani ləzzəti Allaha nisbət vermək düzgündür. Amma bunun müqabilində Muhəqqiqi Bəhrani və bunun kimi bəzi alimlər buyururlar ki, biz eləyə bilmərik. Hətta əqlani ləzzəti də Allaha nisbət verək. Nə üçün? Bu artıq bağlıdır. Keçən dərslərdə bilmirəm bu barədə biz danışdıq yoxsa yox. Allahın sifətləri barəsində bir bəhs də vardı ki, ay, biz edə bilərik. Hər sifəti ki, istəyir Quranda, hədislərdə gəlsin ya gəlməsin. Lakin kamal sifətlərdir. Bu sifətləri mütləq şəkildə Allaha nisbət vermək olar, yoxsa olmaz. Bu barədə alimlərimiz iki dəstə bölünür. Bəziləri buyururlar ki, Allahın sifətləri barəsində gərək biz ehtiyatlı olaq. Hər sifəti ki, Allah mütəal özü Quranda və 14 məsumlar, peyğəmbərlər onu Allaha nisbət veribsə, bizim haqqımız vardır ki, ancaq bu sifətləri Allaha nisbət verək. Quranda gəlməyən, hədislərdə gəlməyən sifətləri, hətta kamal sifətləri də olsa belə Allaha nisbət vermək olmaz. Ona görə bunlar buyurlar ki, Əsmaullah toqifiyyətun, yəni Allahın sifətləri toqifidir. Yəni Allah təala Quranda demirsə bizim haqqımız yoxdur, deyək. Amma bir dəstə alimlər buyurdular ki, yox, bu nəzəriyyə düzgün nəzəriyyə deyil. Müxəqqiqi Bəhrani də birinci dəstədən olduğu üçün deyir ki, Allah mütəal Quranda və Əhl-i Beyt imamları, o cümlədən əziz Peyğəmbərimiz əqlani ləzzət almaq xüsusiyyətin, sifətin Allaha nisbət vermədiyi üçün bizim haqqımız yoxdur ki, bu sifəti Allaha nisbət verək. Bu da bu nəzəriyyə. Pəs buna əsasən Allah mütəal səlibi sifətlərindən Allah təala mürəkkəb deyil, cisim deyil, müəyyən bir cəhətdə deyil, müəyyən bir yerə hulul etməyib, başqa şeyinə müttəhid olmur və həmçinin Allah təalaya ləzzət və dərdinlə nisbətin vermək olmaz. Və Allahın səlibi sifətlərindən də biri budur ki, Allah təala görünən deyir. Bu barədə ixtilaf olduğu üçün inşallah gələn dərsimizdə bunun barəsində ətraflı danışarıq. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.